Qusar çayın Qusar şəhər ərazisindən keçən hissəsində sahil bərkitmə işlərinə başlanılıb. Ötən il sel nəticəsində zərər görən beton bəndlərin qorunması üçün görülən işlərə martın əvvəllərindən start verilib. Tikinti işləri zamanı 3 ədəd məcra dəyişdirən beton bəndin inşası da nəzərdə tutulub. Yeni bəndlər çayda sel zamanı artan su kütləsinin ətraf ərazilərə çıxmasının qarşısını alacaq. Qusar çayı ümumiyyətlə deməli 11 kəndin bu ərazidə suvarma suyu ilə təmin edir. Hardasa 11-12 yerdən biz Qusar çayından su bəndləri götürürük. Həmin bəndlərin suyun istiqamətini dəyişmək məqsədilə tikilən bəndlərdir bunlar. Sahil bərkitmə işləri Qusar çayının şəhər ərazisindən keçən 90 metr hissəsinə əhatə edəcək. Bunun üçün əraziyə Qusar Suvarma Sistemləri İdarəsinin canlı qüvvəsi və texnikası cəlb olunub. Sel zamanı Qusar çayda su kütləsinin həcmi 40-50 kub metrə qədər artır. Qarşıdansa çaylarda bolsulluğun artdığı yaz fəsli gəlir. İdarə tərəfindən rayonun Həsən Qala kəndində də sahil bərkitmə işləri aparılacaq. Qusar çayının deməli aprel-may aylarında ehtimal var ki, sel suları gəlsin. Onun qarşısını almaq məqsədi ilə biz daş beton bəndlərinin tikintisinə başlamışıq. Keçən ildə may ayında gəlmiş ayrıqsa 55-60 kubaya yaxın Qusar çayında su olub. Həmin su deməli tikdiyimiz daş beton bəndləri təhlükəli vəziyyətə salmışdır. Onun qarşısını almaq məqsədində tikilən bəndlər bu saat həmin daş beton bəndləridir. Sahil bərkitmə işləri ilə yanaşı rayon ərazisindəki Cağar, Cibir və Zeyxur kanallarında lildən təmizləmə işləri də görülür. Qusarın kənd təsərrüfatı torpaqlarını suvarma suyu ilə təmin edən hər iki kanalda aparılan işlər martın sonuna qədər yekunlaşacaq. Elnur Abdurrahmanlı, Ceyhun Cəfərov, Qusar.